komandanın boksçusunu dəvət eləyək. Almanya'nın Leipzig Leopards komandasının boksçusu 54 kilogram çəki dərəcəsindən mübarizə aparacaq. Edgar Walth! Edgar Walth! Və onun rəqibi Baku əsliyyətində maksimum nəticə göstərən boksçulardan biri, əksər görüşlərini qələbə ilə başa vuran bir boksçu. Yüngül çəkilə demək olar ki, rəqib tanımır. Siz onu tanıyırsınız. Kimdi? Kimdi? Mehmet Abdulhamidov! Mehmet Abdulhamidov. Sizlere hakimleri təqdim etmək istəyirəm. Judge 1, Raymond Morley, England. Judge 2, John Robert Lane, France. Judge 3, Foti Albino, İtalya. Merkez hakim, ring hakimi, Vladislav Malyshev, Rusya. Təxminən bir neçə dəqiqədən sonra biz ilk görüşümüzə başlayacağıq. Boksçularımız son hazırlıqları yekunlaşdırırlar. Və artıq ilk hakim, ilk raundu elan etmiyorlar. Gür alqış gəlsin hər iki boksçunun şərəfinə. Edgar Walth və Mehmet Abdulhamidov. Ümidi yalnız qalsın bir dənə kom səsinə. Baku faiz vuruşur, hər yan odalı balışır. Baş başa hər duran alovla yarışır. Oxutdur ona alnımıza yazılanı. Boş boşuna batırmasın mayanı. Bu döyüş başa gələr. Belə birinci round, first round.
seconds out. Second round. İkinci round. Thank you.
Seconds out. Round number 5. Beşinci round. Thank you.
45, jar 2, 48, 46, jar 3, 48, 46, winner! Magomed Abdulhamidov! Magomed Abdulhamidov! Magomed Abdulhamidov! Baku Fire SC Savaşı! Alkış gelsin Edgar Walth! Bütün arenalarda yandıran can, yan, dayan, geçme yan, kaynıyor kan, hürmeti kazan. Vakti girmeden ikinci görüşün iştirakçılarını İngiltere devam edilmek istedim. Leipzig Leopards'ın 61 kilogram çeki derecesinden buarize yaparan bokuşu İngiltere devam edilir. Evgen Burkhardt!